Martın 8-də Gözlələnən Hava Proqnozu açıqlandı. Milli Hidrometeorologiya Xidmətindən iş xəbərə bəllənlə xəbərə görə Bakı və Abşon yarımadasında gecə başlayan yağışın günorta saatlarınaadək davam edəcəyi, saat 14:00 radələrində kəsiləcəyi gözlənilir. Güclü şimal qap küləyi gündüz mülayim şimal şəklə ilə əvəz olunacaq. Havanın temperaturu gecə 5-8 dərəcə isti, gündüz 8-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civəsdən 768 mm civə sütunundan yüksələcək. Nisbi tutbət 60-70% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Axşam tədricən kəsiləcək. Bəzi yerlərdə duman olacaq. Qəb küləyi gecə və səhər ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 3-7 dərəcəcə istidir, gündüz 12-17 dərəcəcə istidir. Dağlarda gecə 2-7 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq.